əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün biz sizinlə arıq və kök uşaqları müzakirə edəcəyik. Salam, xoş gördük hər birinizi. Bugün biz əsasən deməli, uşaqlarda çəki problemindən danışacağıq. Həm kök uşaqların problemini müzakirə edəcək, həm də arıq uşaqların. Əlbəttə ki, heç bir valideyn istəyər ki, hər bir valideyn istəyər ki, uşağı normal olsun. Amma bu normal dediyimiz, gəlin görək nədir, əslində nədir və bu hər kəsə görə də dəyişir. Mən ilk öncə demək, kök uşaqlardan başlamaq istəyirəm. Niyə? Çünki arığı kökətmək asandır, amma kökəlmişi arıqlatmaq çətindir. Bunun bioloji əsasları var. Ümumiyyətlə, kök dediyimiz hansı uşaqdır? Məsələn, uşaq valideyn baxır, biz həkim olaraq baxırıq, bəlkə də artıq uşaqda piylənmə aşkar edirik. Amma valideyn deyir ki, valideyndən soruşsaq ki, sənin uşağın necə deyir, biraz toppuşdur. Bax belə, ya da ki, məsələn, böyük yaşlarda biraz artıq çəkidən əziyyət çəkən artıq adam üçün deyirlər ki, bu uşaq vaxtı da elə biləz toppuş idi. Yəni, toppuş deyə-deyə bu sözün biraz elə bilin ki, ağırlıq yükünü azaldırlar. Daha çox, həm bu biraz yumru uşaqdır, qəşəngdir, filandır. Amma əslində artıq çəki var və bu artıq çəki piylənməyə doğru aparır. Əgər, yəni mən buradan bir indeksləri falanı deməyəcəyim. Çünki bu valideynlər üçün o qədər də maraqlı olmayacaq. Daha çox əsas vacib olduğu məqam nədir? Uşağınızı götürürsünüz bir pediatra. Pediatr deyirsə ki, uşağınızın çəkisi normadan artıqdır. Məsələn, bir yaşlı uşaqdır, 15 kilo. Siz nəzərə almalısınız ki, bəli, mənim uşağımın çəkisi normadan artıqdır və artmağa doğru da gedəcək. Hələ piylənmə deyilsə də belə, piylənmə ola bilər. Bunu ağlınızın bir yerinə tutturun. Yoxsa ki, həkim desə də ki, uşağınızın deməli, çəkisi artıqdır. Məsələn, mənə çox belə hallar olur. Uşağı gətirirlər, deyirəm ki, uşağın çəkisi çoxdur. Deyir, maşallah, maşallah. Yəni ki, nənəsi, anası, hamısı sevinirlər ki, uşağın çəkisi çoxdur. Uşağın normal fiziki inkişafı üçün çəkinin artıq olması şərt deyil, çəkinin normada olması şərtdir. Bu norma dediyimiz, yəni doğulan günündən 10 yaşına qədər bizim nəzarətimizdə olur. Daha doğrusu, yəni biz bunu tam... yəni ki, rəqəmlərdən söylüyürük valideynə. Amma 10 yaşından artıq uşaqlarda isə artıq uşaq özü də özünə nəzarət edə bilir. Aha, görür ki, qız uşaqı mən artıq kökəlmişəm, oğlandı. Valideynlər də artıq narahat olmağa başlayırlar. Amma 10 yaşına qədər daha çox pediatrın özü, yəni müayinə edən həkim narahat olur. Valideynlər isə elə bilirlər ki, hər şey yaxşıdır. Mən sizə bir misal deyim. Günümüzdə bütün xəstəliklər bilirsiniz ki, gəncləşiblər. Baxın, yüksək təzyiq deyəcəm, deyəcəksiniz böyük adamlarda olan şeydir. Damar tıxanıqlığı deyəcəm, deyəcəksiniz böyük adamlarda olur. Daha sonrasında şəkərli diabet deyəcəm, bu da həmçinin. Amma bilin ki, bütün bunlar uşaq yaşlarına qədər enibdir artıq. Və necə baş verir? Bir kökəlmə bədəndə artıq piyin olması deməkdir. Piydən, yəni ki, bizim yediklərimizdən çoxlu miqdarda piy əmələ gəlib və bu bizə artıq çəki veribdir. O yediklərimiz bizə nə artıq sümük toxuması verməyib, nə artıq əzələ toxuması verməyib, yalnızca verdiyi piy olubdur. Piy də daha çox toplanır qarın nahiyyəsində. Əgər bir uşaq toppuş sizin dediyinizdən deyək, toppuşdaşırsa və görürsünüz ki, onun qarını böyüyür get-gedə, qarın çevrəsi artır. Bu o deməkdir ki, bunun uşaqda piylənmə də gedir. Eyni hadisə daxil orqanlarda da baş verir və əzələlərin arasında da baş verir. Uşaqların əzələlərin də arasında piy toxuması toplanır, qara ciyərdə piylənmə gedir. Son vaxtda bir hardisə 3 uşaq müraciət edib piylənmənə əlaqədər, biz onları yoxlamışıq, qaraciyyəni piylənmə var və öz dərəcəsindədir, yəni heç belə deyil cüzi miqdarda. Yəni, var. Bu nədən xəbər verir? Qara ciyər kimi bir vacib orqanın artıq 10 yaşından biz zərər yetirməyə başlamış oluruq. Və bu artıq piy dediyimiz yaranır təkcə yağlı yeməklərdən deyil. Yaranır şirniyyatlardan, çoxlu karbohidratdan, çörəkdən, makarondan necə olur? Yəni, onun tərkibindəki artıq şəkər bizi, şəkər ehtiyacımızı doyurur, artıq hissəsi yağa çevrilir. Yağa çevrilərək depolanır bədənində, dəraltı toxumadan. Və nə baş verir? Həmin bu yağdan damarlarda da olur. Damarlar da tıxanır. Elə uşağın damarları da yağla tıxanmış olur. Yəni, tam keçməməzliyi yox, divarında.
Və bu, deməli, yağ toxuması ilə zədələnmiş damarlar hələ ki təzədirlər, o yağ oradan ərib gedə bilir. Amma illərlə onun üzərinə kalsium və s. duzlar çökərsə, bərkləşmə gedərsə, çox cavan yaşlarda ürək xəstəlikləri, məsələn, bax, yəqin ki, rast olur da təcrübədə, 25 yaşında, nə bilim, 30-35 yaşında ürək tutmaları olur insanlarda, yüksək təzyiq olur. Bu, demək deyil ki, elə hər şey əla gəldi və birdən oldu. Belə deyil, hər bir şey sıfırdan başlayır və pik həddə çatır. Ona görə də uşaqların qidalanmasına çox-çox diqqət edəcək. Bura qədər piylənməyə bir giriş etdik. Xəstəliklərə də keçid alacaq. Hansınızın bir sualınız var mı? Uşaq kökdür, deyilər ata-ana kökdür ona görə. Aha. Uşaq arıq olan, deyilər ata-ana arıqdır ona görə. Biz bu çəki probleminə görə həkimə aparmamaq düzgündürmü? Əslində, mən bura bir əlavə də eləyim. Uşaq arıq olan, kök olanda deyirlər atasını, anasını oxşuyub. Amma arıq olanda deyirlər anası yaxşı baxmayıb. Yaxşı yediz demir, ona görə arıqdır. Və arıq olmağı da düzgün dəyərləndirmək lazımdır. Yəni, arıq nə deməkdir? Uşağın mənəmi oxşamır, qonşunun uşağına mı oxşamır? Yəni, bu arıqlığı rəqiləşdirmək lazımdır ki, baxın, burada olan bütün əylənən uşaqlarımız çox normal, yəni bədən çəkisindədirlər, normal görünüşdədirlər. Onların içərisində arıqı kökü yoxdur. İndi detallı yoxlanmamışıq, amma ümumi görünüş belədir, vizual olaraq. Arıq dediyimizdə də, yəni, çəki əskikliyini biz baxmalıyıq ki, nə qədər çəki azlığı var burada. Əlbəttə ki, əgər boy, həm də çəki çox geridirsə yaşına görə, bu zaman artıq ciddi bir problem ola bilər altda yatan, bunu araşdırmalıq. Yoxsa yox, uşaq gün ərzində heç nə yemir, boyu artır, amma demək, çəki də geri qalır, yaxud da arada bir şeylər atışdırır, arıq qalır. Yəni, bu biraz xırda, məsələn, detallara bağlı ola bilir. Yenə də dönürəm. Çəkinin artıq olmağı. Baxın, enerjini yığmaq asandır, amma onu yandırmaq çətindir. Bir uşağın aldığı enerji, sərf elədiyi enerji onun aldığı enerji ilə bərabər olmalıdır. Daha çox olarsa uşaq arıqlayacaq, az olarsa uşaq kökələcək. Yəni, gün ərzində biz uşağın rasionuna baxmalıyıq ki, mənim uşağım mənlə bir eyni, deməli, boş qapdan yemək yedi, mənimlə bir qidalanırsa, amma mənim qədər çalışmırsa, tutaq ki, mən mətbəxtdə iş görürəm, uşağım isə televiz qarşısındadır, cizgi film izləyir. Deməli, mənim uşağım, amma eyni yeməyi yiyib durmuşuq. Deməli, mənim uşağımın artıq aldığı yeməkdən aldığı enerji onun piylənməsinə yönəlmiş olacaq. Çünki enerji sərf etmədi və bu zaman analar bir həyacan siqnalı çalınmalıdır onların beyinlərində. Dərhal uşağa bir tapşırıq verməlidir. Gəl sən də mənə kömək elə, get həyətdəki gülləri sula, yaxud da ki, məsələn, bacından oynayın bir şeylər, yəni oturmasın. Dinamik bir iş tapşırmaq lazımdır. Bugünkü günümüzdə məktəblərdə də bəzən, deməli, idman dərslərini əvəz edirlər bəzi də başqa dərslərlə və uşaqların hərəkətlərini məhdudlaşdırırlar. Bu yol verilməzdir. Uşaqların enerji, deməli, tükətimli, yəni ki, xərcləməsində başlıca rol onların fiziki aktivliyidir. Yəni, uşaq daimi fiziki aktivliyidə olmalı. Yəni, daimi deyəndə ki, yəni, səhərin axşamacan əlbəttə ki, yox, müəyyən fasilələrlə, amma olmalıdır. Və buna biz şərait yaratmalıyıq. Su içmək uşağı kökəldir, ya yox. Məsələn, bizdə uşağın 5 yaşı var. Həddən artıq çox su içir. Hər 3 dəqiqədən, hər 5 dəqiqədən bir su. Yəni, uşaq kökələ bilərmi? Yox, əlbəttə ki, su kökəltməz adam. Onu deyil, arasında deyirlər. Bəzi qadınlar daha çox deyirlər ki, mən sudan da kökəlirəm. Özlərinə bərat qazandırmaqdan ötürü, yediklərin siyahı salmır, elə deyir, mən sudan da, havadan da kökəlirəm. Belə bir şey yoxdur. Suyun heç bir enerji dəyəri yoxdur. O necə kökəldə bilər? Tərkibində karbohidrat yox, yağ yox, zülal yox. O necə kökəldə bilər? Sadəcə, əgər uşaqda normal qidalandığı təqdirdə də kökəlmə gedirsə, artıq çəki yığırsa, burada bir endokrinoloji problemindən şübhələnəcəyik. Məsələn, nədən? Qalxanvari vəzin işinin zəif olmasından, ümumiyyətlə, rutin olaraq, uşaq doğularkən artıq bu yoxlanmalıdır. Yoxlanmazsa da belə, yaxud normal olsa da belə, bir yaşından sonra mən adətən 3-5 yaşında qəbula gələn uşaqların, valideynlərinə deyirəm, rutin olaraq bir TSH hormonu verin. Görək, hansı səviyyədədir? Bu, bizə nədən xəbər verir? Bu, norma daxilində ola bilər, bu TSH dediyim
istəyim hormon. Amma yuxarı həddə olarsa, bu uşağın hipotireotik, yəni ki, anadan gəlmə, irsi olaraq, kondisional olaraq qalxan varı vəzin işinin ləng olmasından xəbər verəcək. Və ləng olduğu təqdirdə bu uşağın maddələr mübadiləsində ləng olmasından xəbər verəcək və həmin uşaqlar ödəmli olmağa, demək, bədəndə durğunluğun yaranmasına, içdiyiniz su o zaman həmin uşaqlara bədəndən elə bir ki, suyun da çıxmasının ləng getməsinə gətirir, çıxardır. Sanki uşaq şişmiş kimidir. Yəni, az yiyir, amma elə uşaq həmişə şişdi, kökdü. Bu zaman bizə bir hormon testləri köməyimizə gələcək. Çəkisini deyin. Haradasa 20-21 belə. Neçə yaşı vardır? 5 yaşı olacaq. Tam normal çəkidədir uşaq. 5 yaşlı uşaq üçün normal çəki zaten 20-21 kiloqramdır. Mən buradan elə geri gəlmişəm, çəkiləri də deyim. Bizi izləyən tamaşaçılarımız da bilsin. Evdəki uşağınızı da, uşaqlarını da test tərəziyə qoysunlar, baxsınlar, görsünlər normaldır, yoxsa yox. Demək belə, biz əgər artıq çəkidən danışırıqsa, yeni doğulanın doğum çəkisini 4 kilodan üstüdürsə, bu zaman bir endokrinoloji müəyyən hormonlar, ana filan yoxlanılır. Bundan sonra uşaq hər aya 800 qram, 700 qram normada artırıb 6 ayına çatmalıdır. Bax, yenə də qeyd edirəm, 6 ayına qədər ayda 600 qram, demək 700 qram və ilk ay 800 qram artırmalıdır. Daha sonrasına gəlir 6 aydan sonra, 1 yaşına qədər. Ana narahat olur ki, mənim uşağım əvvəlki kimi çəki yığmır. Belə də olmalıdır, çünki artıq uşaq iməkləməyə başlayır və s. enerji xərcləməsi artır və uşaq aya 400 qram artıra bilir. Yəni, 6 aydan 1 yaşına qədər. 1 yaşında gəldi, uşaq oldu 10 kiloqram. Minimum 9, orta 10 kiloqram, 11 kiloqram da olar. Əgər bundan artıq olarsa, deməyin, 1 kilo nə olan şeydir ki? 1 kilo, məsələn, sizin üçün necə olur? Arıqlamaq istəyəndə deyirsiniz, 1 kilo atdım, 2 kilo atdım. Uşaq üçün bu böyük rəqəmdir. Və 1 yaşından sonra artıq uşaq 1 ilə 5 yaşına qədər 2 kilo artacaq, 3 kiloqram da arta bilər və 5 yaşında uşağın normal çəkisi 19-21 arası. Bu, normal çəkidir. Mən demirəm, ha, 22 artıq piylənmədir, yox, artıq çəki deməkdir. Və bu, bizə nədən xəbər verir? Ya uşağın biraz çox qidalanmasından, ya da az enerji sərf etməsindən. Daha sonrasında, deməli, 5 yaşında oldu 20 kiloqram, indi 5 yaşından sonra 10 yaşına qədər də uşaq ilə 3 kiloqram artıra bilər. Yəni, uşağın var, tutaq ki, 8 yaşı, 8-5 yaşdan sonra 3 il böyükdür, düzdürmü? Hər ilə 3 kiloqram gələndə eləyir 9 kiloqram, o da oradan da 20-29 kiloqram. Yəni, 8 yaşlı uşağın 29-30 kiloqram olur. Karbohidrat dediniz, siz bəyən. Çörəkdə daha çox da bu karbohidrat. Onda belə çıxır ki, kök uşaqları çörəkdən tamamilə uzaqlaşdırsaq, yəni kökəlmənin qarşısını ala bilər bu. Aha, mən indi bir məsələyə dönəcəm burada. Karbohidrat dedik və mən istəyirəm ki, biz ümumiyyətlə elə anabala proqramı olaraq da məqsədimiz bundan ibarətdir ki, insanlarımızı loru dildə biraz daha elmi məlumatları çatdıraq və onlar bunları bilsinlər. Çox vaxt karbohidratın nə olduğunu bilmir insanlarımız. Mən buradan açıqlayım. Bizim yediyimiz qidaların içərisində 3 əsas komponent var. Zülal, yağ, karbohidrat. Yağı, zülalı bilirlər çox adamlar. Ətdir, yağdır, bir də karbohidratıdır da. Karbohidratda nədə var? Karbohidrat kartofda var, nişasta şəklində, çörəkdə var, makaronda, düyüdə, qarğıdalı ununda, bütün şirniyyatlarda, şəkər tozunda, qənddə, yediyiniz bütün konfet, pirojuna, marojuna, nə bilim, bütün şirniyyatlarda, kekslərdə, tortlarda, nəinki dadı şirindir. Bir də şirin olmayan şeylər də var, onlarda da karbohidratlar var. Məsələn, elə meyvələr var ki, yəni şirin deyil, turşu, amma onda da karbohidrat var, tərəvəzlərin əksəriyyətində karbohidrat var və biz nəyi nəzər alacaq? Biz nəzər alacaq ki, gündəlik rasionumuzda çoxlu karbohidrat qəbul etmək. Bu, təkcə piylənmə deyil də sağlam qalmaq üçün vacibdir. Məsələn, mən bir uşağın bronxitini uzun çəkən öskürəyini müalicə eləməkdən ötəri, tutaq ki, uşaqdır, gəlib, deyir, doktor, bu aylardır öskür, az qala bir il olubdur və yəqin ki, artıq tamaşaçılarımızın arasında onları yəqin izləmiş olarlar. Və mən onların rasionları özləri də bilir, çörəyi çıxartmışam, makaronu çıxartmışam tamamilə. O uşaqların artıq çəkiləri də yoxdur, normaldırlar. O demək deyir ki, bunlar karbohidratsız qaldılar. Onlar karbohidratı digər yarmalardan, qarabaşaq, yulaf, daha sonrasında düyünün özü, şirin deyirlər, amma karbohidratla zəngindirlər və uşaq bunu alacaq. Və karbohidrat kökü uşaqlarda isə,
bir mənalı şəkildə çıxarılmalıdır. Mən yenə də təkrar edirəm, nəinki kök uşaqların, ümumiyyətlə uşaqlarımızın rasionundan çörəyi minimuma endirin. Uşaqlar gün ərzində bir dəfə bir dilim çörək yeyə bilərlər. Qalmışdı ki, hər yeməyi verək, deyək ki, çörəklə ye, çörəklə ye. Uşaq kök də olsa, arıq da olsa. Mən elə arıq demişkən, arıq uşaqları da bir, deməli, arıq uşaqların valideynləri üçün də bir şey çatdırmaq istəyirəm. Məsələn, deyir ki, uşağım o qədər çörək yeyir, amma arıqdır. Bax, görürsünüz nə qədər təzad var burada. Kök çörək yer kökəlir, arıq çörək yer heç kökəlmir, elə arıq qalıb. Çünki mübadilə pozulub. Çünki arığın arıqlığı nəyə görədir? Əzələsi də yoxdur da bu uşağın, əzələ də zəifdir. Baxırsan ki, elə bir deyirik, bir sümükdür, bir dəri. Elə doğrudan da bir sümük, bir dəri. İdman da eləyə bilmir, çünki əzələsi zəifdir, tez yorulur, pləkənləri çıxa bilmir. Çünki bu uşağın zülalı çatışmır. Bu uşağa biz karbohidratı yüklədikcə, xəmir xörəkləri, nə bilim, makaron, çörək, bu uşaq hesab edin ki, bir bulkaya dönüşür. Bir bulkaya çevrilir. Ət necə bərkdir? Uşağa əti yedizdirmək lazım ki, əzələsləri bərk olsun. Amma uşağa əlini vurursan, görsən, yup yumuşaq, kürəyi yavaş-yavaş əyilir, halı yoxdur, biraz oturur, yorulur, dəstə başını qoyur, nə bilim, bir yerindən durub başqa yerə getmək istəmir və eyni hal kök uşaqları da baş verir ki, bax, onlarda da halsızlıq olur. Və mən növbəti suala keçid almazdan qabaq istəyirəm ki, siz də bir ətrafınızda baxın, kök uşaqların psixolojisinə, psixologiyasına. Orada çox ciddi faktorlar olur və mən məsləhət görürəm ki, kimin ki artıq çəkidən, daha doğrusu piylənmədən əziyyət çəkən uşağı varsa, onu psixologa da götürsün. Çünki burada altta edən səbəblər olur. Uşaq birdən-birə aşırı yeməyə başlayıbsa, hansısa bir faktor var, evdə deyə bilmir və o rahatlığını yemək-yeməklə tapır. Əsasən də gecə yeməkləri. Gecə yeməkləri, bəli, burada altda yatan bir səbəb var. O uşaqlar depressiyada meyilli olurlar. Əgər uşaq kökdürsə, yəni çəkisi çoxdursa, ən çox bu hansı idman növünə məşğul olmalıdır ki, tez arıqlasın? Hansı idman növü ilə deyəndə ki, bizə lazımdır uşaq çoxlu hərəkət eləsin və yaxşı olardır ki, bu idman növü onun öz sevdiyi olsun ki, o buna həvəslə getsin və hərəkətləri edərkən bu haçan bitəcək deyə belə daxili sıxıntı da keçirtməsin, hər gün ona həvəslə getsin, yəni idmana da həvəslə getsin. İndi mən deyə bilmərəm, üzgüçülük vacibdir, bəlkə uşaq heç üzgüçülükdə uğurlu olmayacaq yaxud da yorulacaq. Burada mütləq biz uşağı birdən-birə yükləyə bilməri, birdən-birə yeməyi də önündən götürə bilməri. Çox böyük sıxıntıya salarıq onu. Fikirləşin ki, məsələn, döş əmən uşaq, ana südü əmən uşaq. Artıq uşağın 2 yaşı var, 3 yaşı var. Deyirsən, kəs döşü anaya deyirsən də. Ana deyir ki, yox, yazığım gəlir, birdən-birə kəsməyə qorxuram, uşaq stresə düşər. Amma deyəndə ki, məsələn, bu uşağa filan-filan yeməklər olmaz, onda heç fikirləşmir uşağa birdən-birə kəsməmə. Elə yığışdırır, sənə deyiblər, olmaz, həkim deyir, olmaz. Belə də olmaz. Demək, nə edəcəyik? Gündəlik yediyi rasionun miqdarını azalda-azalda gedəcəyik. Və uşaq əlbəttə ki, 2 yaşında uşaq piylənmədən əziyyət çəkirsə, 3 yaşında uşaq piylənmədən əziyyət çəkirsə, burada ciddi endokrinoloji problem olmuş olacaq. Biz artıq burada başqa cür yanaşacaq. Amma 5-6 yaşı var, 7-8, 10-12, çox qəşəng başa düşür hər bir şeyi. Onun özünə başa salmaq olar ki, və bunu biraz da elmiləşdirmək olar ki, bax, bu sənin üçün buna görə ziyandır. Yəni, sadəcə həkim deyib, yox, o uşaq deyəcə həkim məni görmür ki, evdə nə yiyirəm. Yəni, bir anlıq o bir məsuliyyətsizdir. Amma uşağa başa salmaq lazımdır ki, bax, sən kökəlirsən, kimlərsə nümunə çəkmək də olar. Nənən, bax, görürsən, xəstədir, kökdür, şəkərli diabetdən əziyyət çəkir. İndi mən danışıram, bizim Vasif doktorun sözü olmasın. Elə bilirsiniz, bizdə evdə hər şey əladır. İndiki zamanda uşaqlar, indiki zaman deyəndə, mobil telefonla çox məşğul olurlar. Bəli. Bu, onlara kökəlmə verə bilərmi? Bəli, bu, kompüter qarşısında əyləşmələr, telefonda asılıb qalmalar əlbəttə ki, enerji sərfiyyatını məhdudlaşdırır. Yəni, biz telefonda uzun müddət sərf ediriksə, kompüter qarşısında nə qədər biz nə enerji sərf edə bilərik? Hər bir şey, yəni, barmaqların hərəkəti nə ola bilər? Heç bir şey. Və buna limitlər qoyulmalıdır. Uşaqlarımızı nəzərə alın, evdən məktəbə gedərkən, məktəbdən evə gələrkən, maşını birbaşa evin qarşısında saxlamağına çalışmayın. Məsələn, biz evimizə bir xeyli yol var dayanacaqdan. Düşürdük oradan, gedirdik ayaqla da, evə gedirik ayaqla ki, piyada şəkildə də qoy uşaq biraz enerji sərf eləsin.
bu çox vacibdir. Biz keçən ili bütün belə başa vurduq. Bu il mən özüm də həkim də olsam, mənə də kimsə deməli yatma salmalıdır. Biraz məsuliyyətsiz deyildi. Uşağa deyirəm ki, evin qabağında düşür maşınla. Görürəm ki, bu il çəki artımı artıq sürətlidir. Və indi mən ona biraz daha hərəkətlilik verməliyəm. Televizor qarşısında əyləşməyə çox qoymuruq. Düzdür, məktəbdə, məktəbdə gələndən sonra da uşaq, aha, mən məktəbdən indi gəlim, mən oynaya bilərəm, indi kompüter haqqım var. Həmin vaxtda biz nəzarət edirik. 15 dəqiqə. Ondan sonra mütləq fiziki aktivlik. İdmana, demirik, indi baxanlar hamısı deyəcək ki, hamıda imkan yoxdur idmana qoysun, gimnastikaya qoysun. Ev şəraitində, öz həyətinizdə, öz balkonunuzda, öz evinizdə belə nələrsə düzəldə bilərsiniz. Məsələn, divara bir bu pləkən qurulur, müxtəlif vardır. Ya evdə bir dartınma üçün turnik asılsın, hə. Yəni ki, hər bir şeyi evdə uşaqların otağını valla elə güllə çiçəklə bəzəməkdənsə, onlara lazım olan şeylər adicə, divara belə bərkidilir, belə bəzi dəmirlər, ondan tutub qalxsın, düşsün, bax belə. Yəni, məqsədli şəkildə otaq evə də bir başqa uşaq gələndən onunla yarışmaları bu şəkildə olsun. Nəinki yatağın üstündə hoppanıb düşmək və s. Bir də mən buradan indi nəzərinizə çatdırım ki, baxın, xəstəliklərdən danışdıq. İnsulin dirənci formalaşır kök uşaqlarda. Söhbət sadəcə çəki, artıq çəki və görünüşün pozulması deyil. Biz, yəni, qonaq edərkən bir yemək təklif etməyi hər kəs sevir. Yəni, sevgimizi göstərməyi yeməklə göstəririk, sevgimizi. Eləcə də nənələr, babalar da sevgisini ilk öncə yeməklə bildirirlər. Evə də yəni, qonaq gələndə birinci qarşısında çayını qoyuruq, dərhal yemək də olsun deyə fikirləşirik. Neysə, hər şeyi yeməyə bağlayırıq. Yəni, bir yerə gedərkən özünə yemək götürmüsənmi? Ha, elə bir ki, acından hamı qırılıb bir təhər olasıdır. Uşağın yeməyi var mı? Düzdür, yeməyi olsun, amma yeməyin içində də nə var? Bu yemək nədən ibarətdir? Sadəcə karbohidratdır mı? Çoxdur mu? Bunun yanında da bir meyvə tərəvəzi var mı? Bax, bunlardan fikirləşmək lazım. Uşaq yəni meyvəni də yiyib öyününü bitirmiş ola bilər. Və insulin dirənci formalaşır. Mənə burdan uşaqlar lazım olacaq. Əli idi də. Hə, Əli, gəl bura. Gəl bura sən. Burada da şey, sən də gəl, sən də gəl, sən də gəl. Hə, gəl bura, sən də gəl. Sən də gəl, hə. İndi mən sizə bir şey göstərəcəm uşaqların iştirakı ilə. Sənin adın nə idi? Ehtiram. Ehtiram, ehtiram deyim. Aha, demək, bu bizim, ehtiram olsun bizim, demək, şəkər, elçin, əli, əli. Əli də olsun, deməli, ehtiram nə oldun sən? Şəkər oldun. Hə, elçin də olacaq insulin. İnsulin bizim mədaltı vəzimizdə ifraz olan hormondur və bu, demək, şəkəri hüceyrə keçirtməkdən ötürüdür. Bir uşaq da gəlsin, sən də gəl. Sən adın nədir? Sadiq. Ha? Sadiq. Sadiq. Hə, gəl buradan keçək bura. Demək, sadiq bizim hüceyrəmizdir, hüceyrəmizdir. Bütün bədənimizin hüceyrələridir, hansına ki, şəkər lazımdır. Yəni, bu şəkər hüceyrəyə daxil olmazsa, biz hərəkət edə bilmərik, özümüzü enerjisi hiss edərik, yorularıq və acarıq. Dərhal yemək istəyəcək də şəkərimiz az olanda. Bu şəkər hüceyrəyə gəlməlidir ki, bax, bunlar görüşməlidirlər ki, biz toxluq hiss edək və enerjimiz bərpa olunsun. İnsulin işi nədən ibarətdir? Bu şəkər öz başına gəlmir bunun yanına. Yəni, sadiq onu qəbul etmir, deyir, mən səni tanımıram. Ehtiramı deyir ki, mən səni tanımıram. O zaman elçin, yəni insulin, tutur əlinə tutun, tutur demək, ehtiramın əlindən və aparır sadiqin yanına, yəni hüceyrəyə. Deyir ki, özümüzküdür, narahat olma, yəni qapını aç, qoy gəlsin, içəri gəlsin. Yəni bu vəzifəsi, insulinin vəzifəsi, şəkəri hüceyrəyə salmaqdır. Yəni şəkər öz başına keçə bilməz. İndi, baxın. Biz şəkərdən bol-bol yesək, şəkərdən bol-bol yesək, çoxlu-çoxlu miqdarda yesək, insulin daha çox artıq miqdarda bədəndə ifraz olunmağa başlayır və onun da miqdarı artır, o da çoxalır. Və deməli, çoxlu miqdarda şəkər hüceyrələrə daxil olur, çoxlu miqdarda hüceyrələr daxil olur və hər dəfə bu hüceyrələrə daxil olduqca şəkər
sanki hüceyrələrində reseptorları ki var, hüceyrəni qəbul edən, bir yorulma baş verir, artıq dirənç formalaşır, insulin də tanımır. Növbəti dəfə insulin şəkəri gətirəndə Sadiq deyir ki, bilirsiniz nə var, nə tez-tez gəlirsiniz, nə ehtiramı tanımıram, nə səni tanımıram, əlini tanımıram. Yəni ki, burada bir dirənç formalaşır. Yəni, əli burada bizdə insulindir. Onun artması, yuxarıya qalxması nədən sonra baş verir? Şəkərin qalxmağından sonra baş verir. Ona görə də biz şəkəri qalxmağa imkan verməməliyik ki, bu da qalxmasın ki, insulin dirənci formalaşmasın. Yəni, bizim qanımızda, həmin uşağın qanında daha doğrusu yoxlasan, şəkər də yüksək olacaq, insulin də yüksək olacaq. Amma uşaq ac olacaq. Niyə? Çünki onlar hüceyrəyə keçə bilməyib. Dirənç formalaşıbdır hüceyrələrdə, artıq qəbul etmək istəmir, dərhal bu bir özünü qoruma mexanizmidir əslində orqanizmin ki, daha bəsdir. Daha bəsdir və insulinin yüksək olması, əli çox sağ ol, gedin uşaqlar, demək insulinin yüksək olması ilə baş verən bu insulin dirənci gətirib ikinci tip şəkərli diabetə səbəb olur. Demək, ikinci tip şəkərli diabetdə də gördüyümüz kimi, ehtiram necə ki, şəkər dəllərini qaldırmışdır, yəni qanda şəkər yüksəkdir, hüceyrələr isə acdır və uşaq nə edəcək? Yenə yiyəcək. Acdır axı, hüceyrələrə keçə bilməyib. Uşağı sən başa sala bilməyəcəksin ki, ay uşağı yemə, o yenə də yiyəcək, çünki onun hüceyrələri acdır. Və biz nə etməli olacaq? Get-gedə bir şəkərli diabetin formalaşmasını sadəcə seyr etməli olacaq. Müəyyən bir yaşda dərmanlar içməli olacaq. Bu, 5 ilə, 3 ilə də yaranmır, illərdən yaranır. Amma axı, bu uşaq elə illər sonra da sizin uşağınızdır. Siz istəməzsiniz ki, onun gələcəyində bir şəkərli diabet riski olsun. Uşağa tez-tez qatıq verirəm. Qatıq arıqladırmı? Qatıq arıqlatmır, sadəcə qatığın kökətmə xüsusiyyəti yoxdur. Yəni, tərkibində elə çox yağlar, karbohidratlar yoxdur. Yəni, sadəcə balansı qorumaq lazımdır və yeməklərdən sonra dərhal qatıq olmaz. Qatıq yaxşı olardı ki, ayrıca yiyilsin. Biz də adətən yeməyə qatıq yiyirik. Çox yaxşı, çünki niyə? Qatıq yeməyi mədədə saxladandır. Qatıq yeməyə mədədən çıxmasına biraz əngəl olandır və belə olanda da həzm gecikir və çürümə baş verir bağırsaqlarda, qıcqırma çürümə, aralıq məhsullar yaranır. Bu da verdiklərimiz bizim 50%-in sorulmasına gətirib çıxarır. Bəs arıq uşağı necə kökəltmək olar? Yenə də deyirəm, yəni bu arıqlıq söhbətinə yaxşı olardı ki, valideyn tək qərar verməsin. Yəni, əlbəttə ki, o istəyir ki, uşağı topuş olsun, qəşəng olsun, başqalarını geri qalmasın. Özü də o dediyim məsələdə, deyirlər ki, anası yaxşı baxmır. Bu sözü üstündən götürsün, yəni də nə qədər danlanmaq olar. Uşağa baxmırsan, uşaq çöp kimidir. Yaxşı olar ki, ona tək qərar verməsin. Əgər bu sarıdan narahat olan analarımız varsa, elə ana-balanın Instagram direktinə də yaza bilərlər. Orada mənim də direktimə yazıb məsləhət ala bilərlər. Sadəcə uşağın yaşını və çəkisini soruşmaqla biz buna qərar verə bilərik. Buna başqa heç nə lazım deyil ki, çəki yaşı uyğundursa, deməli, arıq deyil, normaldır. Və qida rasionunda dediyim kimi, inkişaf edən uşağın qida rasionunda, ümumiyyətlə, uşaq inkişaf edəndir, yəni inkişaf edən sözü burada biraz artıq oldu, uşaq zatən inkişaf edən bir orqanizmdir, hər dövrdə inkişaf edir və ona lazımdır protein, zülal, bu deməkdir süni proteinlər, zülallar, ət, noxud, pendir, yumurta və s. Amma kök uşaq, o demək deyil, o da bundan bol-bol yeməlidir, yox. Kök uşağa da onun dozasını ona görə azaldırıq ki, enerji onlar verəcəklər ona, artıq enerji verəcəklər və o da oturacaq, idman etməyəcək, televizor qarşısında və s. Həmin o enerji də yenə də yağa çevriləcək. Analarımız da yenə də deyirəm, bol çörəkdən istifadə etmək, şirniyyatdan çox istifadə etmək, yesin, kökəlsin, düzgün deyil, normal, sağlam rasiona müraciət etməlidirlər. Buyurun. Qidalanmadan demişkən, bu gün ərzində neçə dəfə qidalanmaq lazımdır uşağa? Yəni, 3 dəfə, 4 dəfə və yaxud 5 dəfə? Demək ki, uşaq dediyimiz çox yaşlardadır. Baxmalıyıq, hansı yaşdan söhbət gedir? Adətən, orta yaş götürəndə ki, 3-5 yaş, 6 yaş belə, uşaq gün ərzində 6 dəfə qidalana bilər. Amma bu 6 dəfə qidalanmanın 6-sı da yeməkdən ibarət deyil.
3 dəfə əsas öyündü, 3 dəfə ara öyündü. Ara öyün dediyimizə nədən ibarət olmalıdır? O da faydalı olmalıdır və ziyanlı olmamalıdır. Ara öyündə uşaq 1-2 dənə qoz ləpəsi, 2-3 dənə kişmiş, nə bilim, bir də bundan başqa, yəni başqa vaxtda hamısı birdən yox. Bir alma, bir banan, yaxud da ki, digər bir vaxtında biraz qatıqla ananın bayaq qeyd elədiyi kimi, yoğurt kimi düzəldib vermək olar. Amma əsas öyünlərində nə olmalıdır? Əsas öyünlərində fikir verməliyik ki, bizim uşağımızın qabağına bir boş qab yemək qoymuşuq. Bu yeməyin içərisində, bax bu boş qabın içərisində karbohidratı, zülalı, yağı, mineral və vitamini varmı? Yəni, bizim bu qabımızın içərisində hər bir şey olmalıdır. Bitki yağlarını unutmamalıyıq, amma bir zeytun yağından istifadə də fayda var. Günə baxan yağından çox istifadə etməyin, yeməklərin də hamısı onu bişirməyin və mütləq analar yadınızda saxlayın. Piylənməsi olan, köklüyü olan, yaxud ki, arıqdır uşaq, fərqi yoxdur. Hər bir halda yağları seçərkən, ya daha doğrusu qidaları seçərkən, onun içində hansısa bir yağların gizləndiyini bilin. Yəni, bu yeməyin tərkibində bu yağ var. Yəni, bu yeməyi siz bişirdiniz, artıq hansı yağı vurmuşsunuz, bilirsiniz, düzdürmü? Amma aldığınız yeməklərdə bilin ki, margarindən çox istifadə edilir. Bu da süni yağdır. Yəni, hesab edin ki, dondurulmuş bitki yağıdır. Amma bu necə bitki yağı dona bilər? Yox. Amma bitki yağının donması üçün onun sabunlaşması lazımdır. O artıq çox ziyanlı, lazımsız bir şeyə çevrilir. Və istər kök, istər arıq uşaqlar üçün isə bu lazım deyil. Kök uşaqlarda deməli, piylənməni daha da artırır. Arıq uşaqlarda isə iltihaba gətirib çıxardır. Elə köklərdə də həmçinin. Hə, sualınız var sizin. Bəzən cavan gəlinlərin südü az olur. Ona görə də süni qidalardan çox istifadə edirlər. Bəzən də onların çoxu yatmış halda uşağı yezdirir. Bu özü də kökəlməyə meyillik əmələ gətirirmi? Süni qidalarda deməli rejim söhbətinə riayət etmək lazımdır ki, bu yemək 3 saatdan bir yedirilməlidir və gecə saatlarına yedirilməməlidir. Amma inandırım sizi ki, mənim neçə dənə uşağım var, yəni mənim özümün yoxda pasientlərim. Deməli 2 aylıqdır 8 kilo, nə bilim, 3 aylıqdır yenə də 7-8 kilo, ana südündən nədir bu, qidalanır, süni qida da yemir. Yəni, bu da kökəlmədir, bu da piylənmədir. Və bəzən deyirlər ki, ana südüdürsə heç bir şey olmaz, elə haçan gəldi vermək lazımdır. Belə deyil. Ana südünü yalnız biz o halda deyə bilərik ki, haçan gəldi verilsin. Uşaq normal çəki artır və piylənmir. Əgər ana tez-tez verir, bax bu dediyimiz kimi də, yəni rejimə riayət etmədən uşaq qidalandırsa, uşaq artıq çəki alırsa, deməli, ana artıq uşağı rejimlə qidalandırmalıdır. Bunu biz o vaxt deyərdik ki, ana bilmir axı, bu səhər yaxşı yiyib, südü çox effektlidir, da çox elə bir kalorilidir, sonra heç yemədi, istirahat eləmədi, südü özü demiş, belə su kimi oldu filan. Yəni, bunları nəzərə alıb ana südən biz limit qoymurduq. Amma o halda ki, ana hər yedirdiyində uşağa bol enerji verirsə, bol yəni yağlar, karbohidrat və s. uşaq da kökəlir. Yəni, uşağın kökəlməsi havadan sudan deyil ki, yəni, ananın südündəndir. Deməli, burada mütləq rejimə diqqət ediləcək. İstər süni qidada, istər ana südündə. Və yeri gəlmişkən, bizim sponsorumuz olan Humana Uşaq Qidaları şirkətinin çox gözəl bir məhsulu, Humana Pilot bu süd artıran çaydır və analarımız onun gün ərzində 2 dəfə istifadə etməklə südün artmasına nail ola bilərlər və yaxşı olardı ki, uşaqlarımız elə süni qidalaya deyil, ana südü ilə qidalansınlar. Ana südünü də artırmağın müxtəlif yolları var, var güclərinə istifadə etsinlər. Bir yolu da elə Humana Pilotdənin istifadəsidir, bizə tövsiyə edirik. Bizim hər verilişdə olduğu kimi bu dəfə də iştirakçılarımıza, sponsorumuza hədiyələrimiz olur. Mən onları sizə təqdim etmək istəyirəm. Sponsorumuz Humana'dan, uşaq qidalarından, Shokimoki'dən və Sum markasından hədiyələrimiz var. Əziz analar, ana-bala proqramı bugünkü buraxılışı da belə sona çatdı və nəticələrinizə bir məlumat da çatdırım ki, uşağım istər arıq olsun, istər kök olsun, əsas sağlam olsun demin, elə arıqlı köklük də bəzən xəstəlik əlaməti ola bilir. Ona görə də həkimə vaxtında müraciət edin. Sağ olun, gələn görüşlərə dək. Sular.
içmək olmaz.